250-300 nəfər adam bıraxırlar. Orada da kimin adamı olsa onu bıraxa bilərlər, bıraxırlar və kimin adamı yoxdursa ailələrlə burada qalır. Koronavirus pandemiyası ilə əlaqədar sərhədlərin bağlı olması nəticəsində vətənə qayıda bilməyən çox sayda həm yerlimiz var. Kanalımıza göndərilən video görüntüdə vətəndaş bildirir ki, onlar Azərbaycan-Rusiya sərhəddində çadırlarda yaşayırlar. Əlavə edir ki, Azərbaycan səfirliyi də oradadır. Hələ də vətəndaşlar sərhədi keçib vətənə qayıda bilmirlər. Müraciətim budur ki, bax gördüyünüz bu Azərbaycan-Rusiya tamocunusudur. Burada bizə Rusiya tərəfində belə bir saxlantı var. 2 günə buraxdılar. Bu bilmirəm nə ilə bağlıdır. Artıq 2 həftədir mən buradayam. Yəni mənim bu müraciətim budur ki, nə səbəbə bu karantin rejimi varsa bizə burada deyirlər ki, Azərbaycanda 1500 nəfər saxlamağa yeri var. Amma hal-hazırda 250-300 nəfər adam bıraxırlar. Orada da kimin adamı olsa onu bıraxa bilərlər, bıraxırlar və kimin adamı yoxdursa ailələrlə burada qalır. Gördüyünüz kimi də burada Azərbaycanın səfirliyindən burada nümayəndə var. Amma demək olar ki, hər adamı qəbul eləmir. Deyirsən, vəziyyəti problemi danışırsan, deyir ki, hamının problemi var. Amma day bilmir ki, mən də ki, özüm Azərbaycan vətəndaşıyam. Yəni, mənim də problemlərim artıq çoxdur. Bu yaxında öz övladımı əsgər yola salmaq üçün gedirəm.